Dişlərin dibindən çıxan yemək qalıqlarını bilələstən udmaq orucu atədir. Baxın, staf kodur. Bilələr, insanlar dişin yemək yeyib, onun dişin dibində tikələr qalıb, xırdaxırdə yemək tikəsi qalıb, çaxtı uddu. Orucu pozulur yo. Nə va pozulur? Bilə-bilə udsa. -bilə Yaxşı. Sonra əgər ağız sunu udmaq adam var, ağzın suunu udmur. Hücə udmur ki, yo mən orucam. Başda düşək ki, orucu atampozan bu bəliğəmlən başqa qanından başqa kənardan qidanın gəlməsidir. Daxili aid deyil. Təşəhürlər qandır, sonra bəliğəmdir, bunlardan başqa ağzın su daxilədir. İnsan nəcür qalsın, saatlarla bir su içib, mən orucam, mən ağzım yəni su içmirəm. İnsan udqunmalıdır, ağzın su keçməlidir, danışa bilsin, nəfəs ala bilsin. Bu səhv edə yünacdır çıtmaq. Eləbişə şey yoxdur. Ağızın su içmə orucu pozmur. Ağızdan udmaq, hətta əgər turşuluq ilə təsəvvür etməklə də ağza yığılsa. Məsələn, tübürücək yığılıb e, turşuluq forması yaradıq insan ağzında, orucu pozmur. Yaxşı. Niyə? Ağız suyudur bu. Üç başdan sinədən gələn suyu. Balğam dərildə insan başından vəsinəsindən gələn bələqan var. Bələqan və burun suyu nu nə qədər ki ağzın fəzasına çatmır. Ağzın içərisində hələ deyil, böyükdür e de, burdadır, birbaşa burundan və ağızdan ordadır. Çürə çıxartmaq üşün dil boğazdan salır. Udursan heç yox. Amma ağzın fəzasına, ağzın içərinə daxil olsa, eləcə onun insan udmasın. Yaxşı, indi burada da mənim yolları var. İnsan ağzında bələğəm olmasın gördü, bildi. Saçdı uddu. Niyə uddu bilmədən? Orada pozulur, yox. Büləbələ udsa pozulur, bəli. Başqa var da var, niyə büləbələdir. Və yaxud da udqundu, gördü bələğəm getdi ağzına balığı alınmasın bilmirdi. Orucu pozulur yox. Nə üçün ki ağzında olmasın bilmirdi. Və həm də elə deyəram ki, boğazın belə düz tinində də onu sölə çıxartmağa ağzına gətirəsən, ta çürək tübrəsən mümkün deyil. Heçcə mümkün deyil çıxartmağa, udmağın yeri yoxdur. Çünki o çürək çatmaqlıq çatdırmaq ağız boşluğuna fəzasına olanda ağızan sırası mümkün deyil deyə o halda da pozulmur. Sonra əgər bir şəxs yemək əsnasında bir nəfər yemək yeyir. Sülhün ağzığındına başa düşdüyü. Bu maşallah yeyir, döşə ağzan verirlər artıq. Ağzındakı tikərləri çıxarmalıdır. Oçu udub, daha udub da bu qatraq onun üçün deyil axı. Oçu ağzından yemək var, azan verildi. Bilirik bilir ki, bəli, mən orucam, artıq azan verib yeməli deyiləm. Ağzında, yəni boğazdan üzüyü xarı olan, ağzında olan tükəni çıxarmalıdır. Azan güllüyür, ağzında bunun tükə var, udur bilə bilər. Qəssən udsa, kafir, çapırdım. E, Çap var gəzir bu boynuna. Həm qəza, həm də nə? Kəf var. çalpa təbəcül lüğət baxımından yəni günahcar da o dinin terminindən Allahın çarından yox. Yaxşı, əgər orucdan şəxs həddindən artıq susuz olsa, orucdur bir nəfər həddindən artıq bu adam susuzdur. Və susuzluqdan ölüm təhlükəsi gözənilsə, biraz da bu adam qalsə öləcək. Ölümdən necə tapacaq qədər susulsa belə. Bilirik ki, bəli mən içsəm bir stəkan və yarım stəkan su, mən özümə gələcəm o miqdar isə bilər. Hədir, bu iş Ramazan ayına baş versə. Belə pul hə, çəlmə qaldı. E, ölüm ayağındadır, susuzdur. Bilir ki, əgər mən içməsəm öləcəm. Ölümdən necə tapaça qədər su içə bilər, amma orucu batillidir. Yəni bu gün qazası var da, daha içmisən deyə. Niyə qəzadir burada? Demək ki, ebi yox. Çünki bu adam məcbur, məcburdur deyə içməsindən, yeməsindən kəfara gəlir. Məcburdur axı. Bəs niyə qəza var? Çünki bilə bilir orucu içir. Adındır. Bilməndə yibilsəndə gəlmir heç nə. Biləndə ki, orucam, yer içir, iki hissə bölünür. Kəfərindən yer içilsə kəfaradır. Bilir orucu məcbur yer içir, qəzadır əgər bu iş Ramazan ayında baş verərsə, nə iş? Yəni susuzdur, məcruz usul siməliyə bu ayda Ramazan ayında olsa günün qalan hissəsini də orucu batil edən işlərdən çəkinməlidir. Bəli, mən yağmı yəni sikan su içsəm mən özümə gələcəm. İşdir. Rahatlaşdın, özünə gəldim. Bəli, vəssalam orutsam. Düzdür ya, orucu batildir. Amma orucun əhram ünvanında axşama kimi qalmalıdı. Yox, indi qalsa, pis olacaq. O heç də dadı məcbur ki, təzən açsın, o gün olacaq qaza. Aydındır. Burada həmçinin bir insan e, zəifdir, amma onun zəifliyi həddindən artıq olsa və adətən dözülməz olsa, orucun yeməsinə heç bir yoxdur. Bu gün qəzası var da, bu gün qəzası var. Niyə qəzası? Çünki kefindən açmır. Bilir orucdur. Al, açma məcburdur, açmağa məcburdur. Biraz da qalsıb adam düşünə qalacaq. Yəni dəözülməz ağrılar olsa hər hansı bədəndə, mədəsində, öyrəyində xəstəlik bunda yaranacaqsa, hər hansı bir xəstəlik bunda ortaya çıxacaq. Biraz da ac qalsa, sus qalsa. Və rota hər hansı bir xəstəliyi var, tutub uquzu. Bu adama daha olmaz da uruşdumaq. Xəstəliyinə xəstəlik əlavə olacaqsa, qorur tutmayacaq ordun eləcək, açacaq. Əgər ciddi xəstəliyi olsa, daha tutmayacaq. Klinik xəstəliyi var deyəcəm inşallah, daimi var, müvəqqəti xəstəliyi var. Hər ikisinin hökm fərqlidir. Bu müvəqqəti olsa, müvəqqəti xəstəliyi olsa, mən bir bizim kurs altında olacaq. Həkimlə muayenə yazılsa, 5 gün, 10 gün, 1 ay, 2 ay eləsə müalicələsə, muayenələsə tutacaq, yox, keçələcək. İndi baş nəyəcəy? Nabı saraldı, tutur qəzası. Nə az, nə çox, 5 gün yeməmişdi. 5 gün ətsnə e, məşq orduz 5 gün 70 orduzunu bəli nə 4 gün nə 6 gün 5a 5 artıq az hiç all but done bu da Allahın gözəlliyi da biz nəsirik